Sözsüz ki, və bu hərbi əməliyyat birinci, üçüncü Qarabağ müharibəsi deyilən bir şey olmayacaq. İlk növbədə vurğulamaq lazımdır ki, konyunkturaya bu uyğun deyil. Bizdə ideya, yəni ki, əsas ideya ondan ibarət ki, münaqişə bitib, müharibədə biz qalibiyik və s. Bu kontekstdə də yəni ki, müharibə olmayacaq, olacaq antiterror əməliyyatı. Və çox dəqiq antiterror əməliyyatı həyata keçiriləcək. Əgər biz, misal üçün, Müdafiə Naziri Zakir Həsənovun CBC-yə verdiyi son müsahibəyə diqqət yetirsək, orada əsas diqqət yönləndirilir komanda. Deməli, hərbi birləşmələrin deməli, yaradılmasına, bir də xüsusi belə götürəndə təyinatlı qüvvələrin inkişafına. Bu da o anlama gəlib çıxır ki, ehtimal ki, deməli, havadan zərbə indiriləndən sonra, yəni əsas hərbi texnikalar, hərbi postlar dağıdılandan sonra daxil olacaqlar nə cür Şuşanın, misal üçün, azad edilməsində bizdə bu xüsusi xidmət orqanlarının, komandonun və s. Rolu yüksəkdir. Analoji olaraq da, yəni ki, Müdafiə Nazirliyinin olsun, yaşma olsun, yarası olsun və s. Bunlar daxil olacaqlar. Həmin rəhbərliyi ola bilər, ya məhv edəcəklər və yaxud da girov götürüb onları məcbur eləyəcəklər rəsmi sürətdə öz istefa vermələri haqqında bəyanat versinlər. Sözsüz ki, orada sənəd və s. ola bilməzdir. Çünki onlar qeyri-qanuni bir subyektlərdir ki, nəsə imzalasınlar. Rəsmi sürətdə yəni ki, bəyan edəcəklər sadəcə ki, biz şey eləyirik. Ondan sonra isə artıq onlara heç bir amnistiya və s. verilməyəcək. Çünki prezidentin yanaşması ondan ibarətdir ki, bunlar könüllü sürətdə. Əgər öz vəzifələrindən getsələr, dırnaqarası vəzifələrindən getsələr və institutları, dırnaqarası institutları buraxsalar, onda hə, bunlara amnistiya vermək. Amnistiya deyəndə o nəzərdə tutulmur ki, onlar Azərbaycanda yaşamağa davam edəcəklər. Sadəcə biz bunlara imkan verəcəyik, bəli, çıxıb getsinlər, getsinlər diasporda yaşasınlar, ermək harada istəyirlər, gev yaşasınlar. Ancaq Azərbaycana, Azərbaycan ordusuna, yəni ki, atəş açan bir şəxslərin, xüsusilə də 30 il ərzində separatizmi davam edən bir şəxslərin, Azərbaycan Respublikasına heç bir yeri və s. onlara vətəndaşlıq deyilən bir şey yoxdur. Və bu kontekstdə biz məsələyə baxmalıyıq ki, və yenə də deyirəm, bu silahlıların tərk silah edilməsinə mən danışıqlar nöqtəyi nəzərdən deyil, məhz zorakı yolla həyata keçirilməsini qaçılması hesab edirəm və yaxın vaxtlarda belə güman eləmək olar ki, bu antiterror əməliyyatını biz gözləyə bilərik. Hərbi yolla Məncə də, çünki niyə Prezident Əliyevin müharibənin bitinməsindən sonra dəfələrlə təkrar etdiyi bir cümlə var ki, Azərbaycan silahlı qüvvələri Türkiyə ordusu örnək alınaraq hazırlanacaq və burada əsas etibarilə xüsusi təyinatların deyək ki, təkmilləşdirilməsi məsələsində. Niyə? Çünki xüsusi də Türkiyənin xüsusi təyinatları daxili terror əməliyyatlarında dünyada ən hazırlıqlı orduları qüvvələrdən biri hesab olunur. Və demək ki, bəli, məncə hesab edirəm ki, bəli, bu qaçılmazdır, çünki başqa cür onun, o deyək ki, tərki silahın mümkün olmayacağı aydın məsələdir. Və ona görə hər halda, çünki biz deyək ki, açıq mənbələrdə əsasən danışırıq, ancaq prezidentdə hər halda daha ətraflı bundan bağlı detallı məlumatları və ona görə də təkrar-təkrar ordunun gücləndirilməsinin zərurətindən danışır. Şəhla xanım, bir dənə əlavə mümkünsə, yəni ki, bu suala. Bu yaxınlarda bildiyimiz kimi separatçılar, indi mətbuatda belə deyilirdi, gör Putinə məktub göndəriblər Paşinyan vasitəsilə. Bu Putinə məktub göndərilməsinin məğzi bir dənədir, məsuliyyəti üzərlərindən atmaq. Əgər bunlara Putindən cavab gəlməsə, ehtimal ki, gəlməyəcək. Qarabağ xalqının qarşısında məsuliyyət üzərindən atmaq? Yox, ümumiyyətlə götürəndə, bütün erməniçiliyi qarşısında. Çünki belə güman eləmək olar ki, bunlar təslim olmaq istəyirlər. Çünki biz bayaq dedik ki, bəli, hərbi yolla 99% belə olacaq. Ancaq 1%-i da biz yenə də nəzərdən keçirmək, 1%-i 10%-i nəzərdən keçirmək. Bu 1%-i 10% ondan ibarətdir ki, bunlar təslim olma ərəfəsindədirlər. Sadəcə, əgər özləri təslim olsalar, bunlar heç yerdə, nə Fransada, nə Amerikada, nə Ermənistanda, öz yerlərinə yer tapa bilməyəcəklər. Çünki bunlardan tələb edirlər ki, sonuna qədər savaş, diaspora xüsusilə. Ona görə də bunlar məsuliyyəti kimsə üstünə atmalıdırlar. Kimi üstünə adətən? Ermənistanda atırlar, Rusiyanın üstünə. Paşinyan indiyə qədər nə deyir? Deyir ki, əgər Rusiya öz üzərinə götürdüyü öhdəliklər, dırnaqarası öhdəliklər, Qarabağda və yaxud da sərhəddə yerinə yetirmirlər. Siz məndən nə istəyirsiniz ki, Azərbaycan bizdən qat-qat daha güclüdür və s. Ona görə bu məktubun yazılması, yazırsınız yazında, gizli yolla ötüründə, niyə bu mətbuata sızdırırsınız və s. tirajlırsınız? Məqsəd ondan ibarətdir ki, məsuliyyəti üzərlərindən atsınlar, dursunlar, dedilər ki, biz məktubla müraciət elədik, bizə yox cavabı verirlər, biz də məcbur olduq ki, bunu işləyək. Ancaq bu əsas kiçik belə ehtimal. Əsas ehtimalsa mən yenə də belə düşünürəm ki, zorakı yolla olacaq və belə düşünürəm ki, ermənilər məqsədyönlü şəkildə buna gedirlər.
Niye? Yani açıklamalar onu deyir ki, vəziyyəti daha da qızışdıracaq. Məqsədyönlü şəkildə, bəli. Niyə? Çünki istəyirlər ki, orada Azərbaycan terror əməliyyatı həyata keçirsin. Çünki əgər onlar təslim olsalar, bu sözsüz ki, onlara fiziki nöqtəyi nəzərdən yaxşı da saqqalayacaqlar. Ancaq yani, ümumi erməniçili ideyası nöqtəyi nəzərdən, bu da sarsıdıcı bir zərbədir. Bir dənə cəmi bir analogiya gətirim də. Baxın, ikinci Qarabağ müharibəsi yekunlaşandan sonra bunlar bir çox ərazilərdən özləri çıxıb gedirlər. Ancaq çıxıb gedəndə bunlar nə edirlər? Öz evlərini yandırırlar. Bu bəli, ekoloji nöqtəyi nəzərdən çox pisdir, iqtisadi nöqtəyi nəzərdən çox pisdir. Ancaq ümumi erməniçiliyə ideyasına zərbə baxımından çox gözəldir. Azərbaycanlılar Qarabağdan qaçanda nə edirlər? Bir sənədlərini götürürlər, bir də açarlar. Çünki bilirlər, əmindirlər ki, ora qayıdacaqlar. Ancaq əgər bunlar ermənilər oradan gedəndə evlərini yandırırlarsa, deməli bunlar əmindirlər ki, ora bir daha qayıtmayacaqlar. Qarabağ isə ümumi o dırnaqarası böyük Ermənistanın özəyini təşkil edir. Əgər onun xəritələrini, dırnaqarası xəritələrini düz onun ortasında yerləşir. Və əgər bunlar inanırlarsa ki, Qarabağı da qayıtmayacaqlar, deməli biz çox böyük bir qələbəyə nail olmuşuq ki, böyük Ermənistan ideyasını bunların beyinlərinə götürüb çıxartmışıq. Qismən də olsa çıxartmışıq.